sizlər gələr. Hamınıza salamlayıram. Mən Daşkın Yunus Riyaziyyatın Dərinlikləri kanalında sizinlə yenə bir sinif paylaşacağam. Deməli, bu gün ibtidai sinif müəllimlərinin bəzilərinin imtahanıdır. Onlara da uğurlar arzulayıram. Dünən, dünən bununla bağlı bir motivasiya videosu hazırlamışdım. Həm də ora düşəcək sualları bir-bir fikirləşmişdim ki, Ə, yəni ora düşəcək sualları hansı ki 99% ehtimal var. Onları bir-bir çəkib -bir, bir video hazırlamışdım, 2 saatlıq bir video idi. Amma çox təəssüf ki, internetin zəifliyi ucbatından, yəni şəkildə internet çox zəifdir və sürünür. Ona görə də bu video gəlmədi. Ona görə də məcburam belə kiçik 20 dəqiqəlik videolar hazırlamalar oluram. Həmin videonu ə, bir də çəkmək istəyirəm, amma görək bu günkü imtahanı necə keçəcək, onu da ə, izləmək istəyirəm. İnşallah bu günkü müəllimlər, müəllimlərlə görüşüm, onlar bildirsinlər görə hansı tip sual düşmüşdür. Həmin sualları da əlavə edib bir video hazırlayacağam. İndi biz vaxt itirmədən başlayaq bu sınağın videolarına, məhəllərinə və başımızın əvvəl ona da deyim ki, zəhmət olmasa bax elə indi videonun altında like işarəsi, bəyənmə işarəsi var. Zəhmət olmasa o işarəyə tıklayın. Bir dəfə tıklamağınız bəs eləyir, yəni iki dəfə tıklamayın, bir dəfə tıklayın. Və eyni zamanda kanala abunə olun. Abunə olun ki, abunelər məsayı artsın və mən yeni videolar çəkmə imkanım olsun. Bu qədər. Və bu başdan da kanalıma dəstək olan hər bir izləyiciyə mən təşəkkür edirəm. Başlayaq 26-cı sualdan. A çoxluğunun 2 fərqli elementi a və b-dir. Buna görə 2a + 5b ifadəsinin qiyməti ən çox nəçə ola bilər? Yəni a ilə b fərqlidir. Bunu demək istəyir. Və ən çox nəçə ola bilər dediyinə görə biz a ilə b-nin ən böyük qiymətlərini tapacağıq. Yəni 4-ü və 5-i tapacağıq. <coughs> ən çoxu dediyinə görə b-yə 5 deyəcəm, a-ya da 4 deyəcəm. 2 dəfə 4-ün 8, 5 dəfə 5-in 25, 25 ilə 8-i 33 eləyəcək. Deməli gəldik 27-ci suala. 27-ci sual. Ardıcıl 3 tam ədədin cəmə ən kiçiyinin 2 mislindən 16 vahid böyükdür. <laughs> ardıcıl 3 tam ədədin cəmi. Ardıcıl 3 ədədin cəmi 2x. Ardıcıl ədədlər bir-bir artırır da. Ona görə də bunlar bir-bir artırıb toplayacam. Yəni 3x + 3 olacaq. Ən kiçiyinin 2 misli. Ən kiçiyi x-dir. X-in 2 mislindən, yəni 2x-dən iki, 16 vahid böyükdür. Demək ki bu ədəd, yəni bu cəm 3x^3 ən kiçikdən x-dən x-in 2 mislindən 16 vahid böyükdür. İndi ne edəcəyik? 3x-dən 2x çıxacağam, x. x, x 16-dan 3 çıxanda 13. Ən böyük ədədi tap, a-nı 3^2, 15. Cavabımız 15 olacaq. 28-ci sual. Hansı ədəddən 6 vahid kiçik olan ədəd 32-dən 4 vahid böyük olan ədədin yarısına bərabərdir? Hansı ədəddən 6 vahid kiçik olan ədəd x-dən x-dən 6 vahid kiçik olan ədəd? 40-dan 4-ə bölük olan ədədin yarısına bərabərdir. 32-ni 4-ə 36 2-yə böləndə 18. 18-in üzərinə 6 gələndə də 24. Cavabımız 24 olacaq. E variantı. Gəldik 29-a. Bir çörək 5 dəfə kəsilərək bərabər dilimlərə ayrılır. Bu bizim çörəyimiz olsun bax belə. Tutaq ki bu formadadır çörəyimiz. Bunu 5 dəfə kəsək 1 2 3 4 5 Və bu bizim çörəyimiz. Bu 5 hissədən kəsdim. 1 2 3 4 5. Neçə dilim əmələ gəldi? 1 2 3 4 5 6 dilim əmələ gəldi. 3 belə çörək dilimlərə ayrılır. Bir çörək 5 dəfə kəsilib dilimlərə ayrılır. Yəni bir çörək kəsiləndə 6 dilim əmələ gəlir. 3 çörək kəsiləndə də 18 dilim əmələ gələcək. 3 belə çörək dilimlərə ayrılır. 18 dilim əmələ gəlir. Və bunu 9 uşaq arasında bərabər bölürük. Hər uşağa 2 dilim çörək düşür. A variantı. Gəldik növbəti sualımıza. <laughs> 33. Ədədə A-nın yerinəəl rəqəmləri yazın ki, bu ədədi 10 minliklərə qədər yuvarlaqlaşdırdıqda 330 min alınsın. A-nın aldığı qiymətlər cəmini tapın. A-nın yerinəəl rəqəmləri yazın ki, bu ədədi 10 minliklərə qədər yuvarlaqlaşdırdıqda 330 min alınsın. Demək ki, Bax, belə bir ədəd verilib. Bunu yuvarlaqlaşdıraq. Nəyə qədər? 10 minliklə, təhlükəli 10 100 minlik, 10 minlik və bura qədər. Yəni bunu yuvarlaqlaşdıracağam. Nə alınmalıdır? 330 min. 330 min alınmalıdır. Demək ki, <coughs> demək ki, 1 2 3 4 dörd dənə rəqəmin yerinə sıfır yazılıb, qabağa 1 əlavə edilib. Bu o deməkdir ki, bu 4 dənə rəqəmin əmələ gətirdiyi ədəd 5 5 ilə, 50 ilə, 500 ilə, 5000-dən bu şəkildə müqayisə olunduğunda onlardan böyük olmalıdır. Məsələn mən bura 4 yazsam 4578. <coughs> 4578 5000-dən kiçikdir. 5000-dən kiçik olduğuna görə bu 32000-ə yaxın olacaq. Ona görə də mən bura 5 yazmalıyam. Sonra 6 yaza bilərəm, 7, 8, 9. A-nın aldıq qiymətlər cəmi 5, 6, 7, 8 və 9. Bunları toplayaq. 11+9=20, o da 15, 35. Cavab 35 A variantı olacaq. <coughs> gəldi 36-ya. Yox, hələ mən digərlərini də baxmalıyam. Bir dəqiqə. E, 33-ə baxdım, indi 32-yə baxmalıyam. Hələ bu vərəqdən qurtarmamışam. 32-yə baxaq indi. Hər gün 14.00-dan 17.30-a qədər dərslə məşğul olan şagird 5 gün ərzində ümumilikdə dərslərinə 2 saat vaxt sərf etmiş olarlar. 14.00 2-dir, 17.30 da 6-nın yarısıdır. 2-dən 3-ə 3-dən 4-ə, -də, 4-dən 5-ə, bir də yarım saat, yəni 3 saat yarım. 3 saat yarım vaxt sərf eləyir. 3 saat 30 dəqiqə. Deməli, bir gün ərzində 3 saat 30 dəqiqə vaxt sərf eləyir. Bəs 5 gün ərzində nə qədər? Bunu 5-ə vuracağıq. 3 də 5-in 15 saat. 30 dəqiqəni də 5-ə vuranda 150 dəqiqə eləyir. İndi biz bilirik ki, 1 saatın 60 dəqiqədir, 2 saatın 120 dəqiqədir. Onda da 150 dəqiqənin 2 saatını bunun üzərinə gələcəm. 17 saat 30 dəqiqə qalacaq. 17 saat 30 dəqiqə B variantı olacaq. Gəldik 31-ci sualımıza. 0, 2, 7 rəqəmlərin köməyi ilə neçə rəqəmli ədəd yazmaq olar? Baxaq, 3 başda olmaqla, bax belə, 7 başda olmaqla və 0 başda ola bilməz. Deməli 4 dənə D variantı. Və 30-cu suala baxaq indi. <coughs> Bərabərsizliyin doğru olması üçün A-nın yerinə, A-nın yerində ən kiçik ədəd neçə olar? 252 105 357, 357 ilə 105-i 357, 357-ni də 197-ni toplayaq. 14 bir yadda. Deməli 14, o da 1 15 bir yadda, 4 o da 1 5. 557 A bölüşdür 554. A-nın yerində ən kiçik ədəd nə keç olar? 554-dən bir ən kiçik ədəd 555-dir. D variantı. Bu qələbəsən qotardıq. <coughs> Gəldi 36-cı sualımıza. Nə deyir 36-da. Aralarındakı məsafə 75 kilometr olan iki qəsəbədən eyni zamanda qarşı-qarşı iki velosipedçi yola düşdü. Onlar 3 saatdan sonra görüşdülər. Velosipedçilərdən birinin sürəti digərindən 3 kilometr saat az olarsa, onların hər birinin sürətini tapın. Aralarındakı məsafə 75 olan qəsəbədən qarşı-qarşı iki velosipedçi yola düşdü. Onlar 3 saatdan sonra görüşdülər. Deməli bir-birinə hansı sürətlə yaxınlaşırlar? 75 bölünsün 3. 25 sürətlə yaxınlaşırlar. Və qarşı-qarşı hərəkət -qarşı edəndə nə olur? Onların sürətlər toplanır. V reləslərdən birinin sürəti digərindən 3 kilometr saat azdır. Demək ki, birinin sürəti Vdirsə, digərinin sürəti ondan 3 kilometr saat az, V - 3-dür. Və mən bunları toplayanda 25 eləməliydi. Üstə gəl = 25. Bu o demək ki, V ilə V-ni 2V 25-lə 2 toplayanda 28. Onda V olacaq 14. Demək ki, hər onların hər birinin sürəti deyəndə birinin sürəti 14 olacaq və biri olacaq ondan 3 az, yəni 11. 14 və 11 A variantı olacaq. Gəldik növbəti sualımıza 35-ə. Bərabəryanlı üçbucağın perimetri 112 desimetr, yan tərəfin uzunluğu 41 desimetr. Oturacağı tap. Bizim bərabəryanlı üçbucağımız bərabər yanı üç olduğuna görə yan tərəflər bərabərdir. Əgər bir yan tərəf 41dirsə, biri də 41dir. 41 ilə 41-i 41 82 eləyir. 82 üzərində x gələndə bunun perimetrini alırıq, çünki üç dəfə toplamış oluruq. Perimetr də 112 olur. X-i tapmaq üçün 112-dən 82-ni çıxacam. 30, cavab 30 olacaq. Gəldi 34-cü suala. <coughs> Uzunluğu 12 metr olan məfdilin 1/8 hissəsi 5 dəfə kəsilməklə 5 e, dəfə kəsilməklə. Belə eləyək, qoy hər hamısı görünsün. Uzunluğu deməli 12 e, metr olan məfdilin 1/8 hissəsi 5 dəfə kəsilməklə bərabər hissələrə bölündü. Bərabər hissələrin hər birinin uzunluğunu tapın. Uzunluğu 12 metrin məfdilin 1/8 hissəsi. 12-nin 1/8 hissəsini tapaq. Yəni 8-ə bölək, 1-ə vuraq. Onun 2 sətiscə böləndə 1.5 eləyir. Belə ki 12 manatı 8-ə yerə böləndə nə eləyir? 1, 50 qəpikdə, 1 manat 50 qəpikdə. 1 manatı 8-ə böləndə 8 manat 50 qəpikdə sətiscə ona 4 manat eləyir, 12 manat. Deməli 12-ni sətiscə böləndə 1.50 eləyir. 1-ə də vuranda yenə də 1.50 olacaq. İndi bu 12 metrin sətiscə 1-i isə 1 metr 5 santimetr. Yəni 1.5 metr deyək. Oldu. Bunu 5 dəfə kəsirik. 5 <coughs> dəfə kəsəndə Deməli, ə, hər hissə neçə hissəyə gələcək? 5 dəfə kəsəcəyəm. Bax bu bizim məfdilimiz. Bax bu bizim məfdilimiz. Bunu 5 hissəyə kəsə. 5 dəfə kəsək daha doğrusu. Bax bir dəfə kəsirəm, 2 dəfə, 3 dəfə, 4 dəfə, 5 dəfə kəsdim. 1 2 3 4 5 6 hissə əmələ gəldi. Ona görə də biz 1.5-i 6-ya bölməliyik. Yəni bunu mən bölməni başqa cür şəkildə yazacağam. Sorudə veriləcəyi bir dənə sağa çəkəcəm. 60 da 15 eləyir. 60 da 15. 15-ə böləndə məxrəc və surəti 4/1 eləyir. 4/1-in də məxrəc və surətinə 25-ə vuranda bax bunu 25-ə vuranda 100, bunu 25-ə vuranda 25. 100%-də 25 olur. 100%-də 25, 0.25 m. Bu da 25 sm deməkdir. D variantı olacaq. D variantı 25 sm. Bu vələbtdən də canımız tutardı. Gəldik 37-yə. Tutumları 10 litr və 15 litr olan 22 ədəd su qabında cəmi 270 litr su var. 10 litrlik su qablarının sayını tapın. <coughs> Tutumları 10 və 15 litr olan 22 ədəd. Tutumu 10 litr olan x ədəd qab olsun, 15 litr olan y ədəd qab olsun. Buların sayı 22 ədəddir. İndi x sənə 10 litrlik qab var. Deməli burada 10x litr su var və 15y litr su var. Buların da cəmi 270 olacaq. Bəli, nə aldıq? Tənliklər sistemi aldıq. Tənliklər sisteminin birinci deməli tənliyinin hər tərəfinə 10-a vuraq. 10 litrlik su qablan sayın soruşur. Yox, 15-ə vuraq. Bunun hər tərəfinə 15-ə vuracam. Bax, 15x + 15y = 15-i 22-yə vuracam. 15-i 22-yə vuranda 2-də 5-in 11-i yaddı, 2 o da 1, 3. 2-də 5-in 11-i yaddı, 2 o da 1, 3. 330 olacaq və bu tənlikdən bu tənliyi tərəf-tərəfə çıxacağam. Çıxanda yəni ikincidən birinci, bə buradan bunu çıxacağam. 15-dən 10 çıxanda 5. 15-dən 15 çıxanda 0. 330-dan 270 çıxanda 60. 5x -si, 60-dır, x-i alacağıq 60-ı 5-ə böləndə 12 olacaq. 12. 10 litrlik su qablarının olacaq e, 12. E, 10, 10... Görürsüz, bax necə çaşdırırlar, görürsüz? Onluq telefon nömrəsinin sayı 12 tapıb, onu qaralıram, çatmışam. 12 ağzımda 12 deyirəm. 12. Bu yox, 12. 38. <coughs> Ardıcıllıq 5 tam ədədin cəmi 35 olarsa, bu ədədlərin ən kiçiyi nə cədir? Ardıcıllıq 5 tam ədəd ikiz. x. x+1, x+2, x+3, x+4. Ardıcıllıq 5 dənə tam ədədin cəmi 135-dir. 1 2 3 4 5x Suçə 1-dən 2-nə 3, 3-nən 36, 6-nən 4-ə 10 bərabərdir 35. 135-dən 10 çıxanda 125. 125-i də 5-ə böləndə 12-də 5, 2-də 25-də 5, 5-də 25. -dən 5, 5 -dən 5. Bu ədədlərdən ən kiçiyi x idi, x-i də tapdıq 25, cavab 25 B variantı. Əli bir kitabda testlərin birinci həftə 1/5-ini, ikinci həftə 1/4-ünü həll etdi. <coughs> Cəmi nə qədər həll edib? 1/5 + 1/4 20-də 9. 20-də 9 hissəsini həll edib. Həll edilməmiş nə qədəri qalıb? 20-dən 11-i qalıb. Bizə deyir ki, həll edilməmiş 660 kitab qalıb. Demək ki, kitabın 20-dən 11 hissəsi 660-dır. Nəniyəcəyik? 660-ı 11-ə böləcəyik. 60. 60-ı 20-yə vuracaq 1200. Demək kitab 1200 səhifə imiş. C variantı. Növbəti sual. 7 kub santimetri kub millimetrlə ifadə edin. 1 santimetr 10 millimetrdir. Kubusaldan da 1 kub santimetrin də 1000 kub millimetrdir. 7 kub santimetrində 7000 kub millimetr olacaq. D variantı. Burda D variantı olacaq. Gəldik növbəti sualımıza. <coughs> 44. Zarı bir dəfə atdıqda düşən xalın mürəkkəb olmayan ədəd olması ehtimalını tapın. Mürəkkəb olmayan ədəd o demək ki, həm sadə ədəd olacaq, həm də 1 olacaq. 1, 2, 3, 5 Artıq qalan yoxdur. 1 2 3 4 mürəkkəb, 6 mürəkkəb. Deməli 4 dənə mürəkkəb olmayan ədəd var. Zərbi bir dəfə atanda həmişə məxrəcdə 6 alt olur. 6dan 4. Bunu da ixtisar eləyəndə 3də 2, cavab 3də 2 ya da 6də 4C variantı. Üç ədədin ədədi ortası 19dur. Üç ədədin ədədi ortası 19. Ədədlərdən 115-i -di. digər iki ədədin ədədi ortasını tapın. Üç ədədin ədədi ortası 19dır. Onda üç ədədin cəmi nə olacaq? Üç ədədin cəmi 3*19, yəni 57 olacaq. Addətlərdən biri 15-dir. Deməli 15 üstə gəl B üstə gəl C = 57. 57-dən 15 çıxanda 42. B üstə gəl C = 42. Digər iki ədədin ədədi ortasını tapın. İndi bunu 2-yə bölüb ədədi ortanı tapmış olacam. 21 A variantı. Gəldik 42-yə. Əhmədin yaşı Necatın yaşının 6 dəfə çoxdur. Əhmədin yaşı Necatın yaşının 6 dəfə çoxdur. A = 6-nı Əhməd 6 nəcə təbərlədir belədir. 2 il sonra onların yaşları cəmi 39-dur. 2 il sonra Əhməd də 2 yaş artacaq, Nəcət də 2 yaş artacaq və onların yaşları cəmi 39 olacaq. Onda a n-ı toplayanda 39-çu lsən 4. 2 ilə 2-nin 4-ü ilə 39-dan 4 çıxanda 35. Deməli a ilə n-nin cəmi 35 oldu. İndi a-nın yerinə 6-nı yazacağam. 6 n üstə gəlinə bərabərdir 35. 7 n bərabərdir 35. n bərabərdir 35/7 böləndə 5 ada bərabərdir 6 n idi də 6 * 5 = 30. Deməli Əhmədin 30 yaşı var imiş. C variantı. Uzunluğu a metr olan 18 taxta tir var. Hər birini 2 metrlik taxtalara bölmək üçün onlarla cəmi nə qədər kəsmək lazımdır? Uzunluğu a metr olan 18 taxta tir var. 18 dənə taxta tir var. Hər uzunluğu Bak, birinin uzunluğu a metrdir. Bax birinin uzunluğu a metr olsun. a metr. a metr. Bunu 2 metrlik taxtalara böləcəm. 2 metrlik taxta ilə bölmək üçün 5 dənə hissə lazımdır. Bax 2 4 6 8 10. Neçə yerdən kəsdim? 1 yerdən, 2 yerdən, 3 yerdən, 4 yerdən kəsdim. Deməli bir dənə taxtanı 4 yerdən kəsəcəm. 18 dənə taxtanı da 18 vurulsun 4 bərabərdir 72 yerdən kəsməli olacam. D variantı olacaq. Və gəldik növbəti bəlağımıza. Əziz izləyicilərim, zəhmət olmasa elə indi kanalıma Abunə olun və like eləyin. Bax, videonun aşağısında bəyənmə düyməsi var. Zəhmət olmasa bəyənmə düyməsinə də bəsən və kanalımı və videolarımı bəyəndiyinizi göstərin. Gəldik 45-ə. 324 səhifəli kitabın səhifələrini nömrələmək üçün iki rəqəm var. Deməli, bu sualın cavabını mən digər videomda izah etmişəm. Ona görə də əgər mənim videolarımı izləmisinizsə, bunun cavabını bilməlisiniz. Yorumlarda yazarsınız. Deməli, belə bir bərabərsizlik verilir. Ən kiçik qiyməti tapın deyir. Gəlin tapaq. 5x + 4y. Bax, bunu verir. Bunun hər tərəfin 5-ə vuracağam. 3 dəfə 5-in 15. 5x 5 də belətin 35. Deməli, bax bunu da 5-ə vururam. X-i -si də 7-nə də. İndi y-i də 4-ə vuracağam. Hər tərəfin 4-də, sərtisi 4-dür. 32. 4y 48. Topladıq 47. 5x^4y 70 o da 13 83 47 və 83 arası. İfadənin ən kiçik qiymətini tapın. 47-dən böyən ən kiçik ədəd 48 olmalıdı. <coughs> Amma burada 48 yoxdur. Niyə yoxdur? Çünki burada xy-nin natural olmasını biz nəzərə almadıq. Gəlin onu nəzərə alaq əvvəlcə. Deməli Ən çiçik qiymətə soruşursa, mən burda x-in ən çiçik qiymətini tapacağam. 4. İlqin ən çiçik qiyməti 9. 5 dəfə 4-ün 20, 4 dəfə 9-un 36, bu da oldu 56. Cavabım olacaq 56 B variantı. Gəldik 47-yə. Əməliyyatlar ardıcıllığı. 5 dəfə 17-nin 50, o da 35, 85. 5 dəfə 80 üçün 415. Toplayan da 5 ilə 5-i 10 bir yaddır. 8 ilə 1 9 o da 1 10 bir yaddır. 4 ilə 1 5. Bunu da vuracam 7-yə. 500-ü də 7-yə vuranda nə eliyəcək? 3500 eliyəcək. Burda D variantı olacaq. Və 48-ci sual. 3 ardıcıl tək natural ədədin cəmi 39-u bu ədədləri tapın. 39-u 3-ə böləcəm. 13. Ortancılı tapmış oluram. 3 ardıcıl tək ədəd lidiyinə görə 13-dən 2 çıxıram 11, üstünə 2 gəlirəm 11. 11, 13, 15 A variantı bu vərəqdən də canım qutardı. Gəldik növbəti vərəqimizə. Hə, növbəti vərəqə mən belə proqramalayam. Deməli 49-cu sual. B bunu biraz kiçildim. <coughs> Aha. 49-cu sual. 3-ə tam bölünən ədədləri 9-a böldükdə alınabilən qalıqların cəmini tapın. 3-ə tam bölünən ədədlər hansılar? 3-ə tam bölünən ədədlər 3dür, 9 və 3dür, 6dır, 9dır. Sonra üç üç artırdı, 12, 15, üstünə 3 gəldim, 18, 3nə 3 üç gəldim, 21, 24, 27, 30 və sair. Belə gedir. İndi bu 9-a böləndə alınan qalıqlar. Burdan başlayacağam, çünki bunlar 9-a bölünmür. 9-u 9-a böləndə qalıqda tam bölünür deyə 0 alınır. 12-ni 9-a böləndə 3. 15-i 9-a böləndə 6. 18-i 9-a böləndə 0. 21-i 9-a böləndə 3. 24-ü 9-a böləndə qalıqda. Qalıqları deyirəm, ha. Qalıqda 6. 27-ni 9-a böləndə qalıqda 0. 30-u 9-a böləndə qalıqda 3 gəlir. Deməli qalıqlarımız nə oldu? 360. Bunların cəmini tapıram. 3 ilə 6-nın cəmi 9. Və nəhayət sonuncu sualımız 50-ci sual. 5də n kəsrinin düzgün olmayan kəsr olması üçün n-in ən kiçik qiymətini tapın. 5də n kəsri düzgün olmayan kəsr olmalıdır. Bunun üçün n-in ən kiçik qiyməti elə 5dir də. 5də 5 özü də düzgün olmayan kəsirdi. Deməli burada da cavabımız olacaq E variantı. Bu qədər. İmtahanlarda sizə uğurlar arzu edirəm, əziz müəllimlər. Sağ olun, gələn görüşlərədək. Kanalıma abunə olmağı və like etməyi unutmayın. Zəhmət olmasın.